Oho, yötelgen, abdestesin kötergen. Oho, yötelgen, abdestesin kötergen. Kabul eylesin dedecalleri sizge kelin selamı. Kelin alıp kuangen, barı bısatın saçken. Kabul eylesin kaynaneleri sizge kelin selamı. Yaxşı günlərge kelgen, toy bölgəndə quvangən, bayramlərgə atləngən, mehmancanlərgə salam, ustazlərgə köp salam, Turgun əkəmgə, Yaxıb əkəmgə, Rıxsapəmgə, Zeba xanımgə, xamməgə alaqədə salamlar bəsən ilayim. Yigitlərimizgə, əkəvkələrimizgə, sizgə kelin salamlara mübarək. Bahli bo'lsin.